salam, hər vaxtınız xeyir olsun. Bəli, sizin də qeyd etdiyiniz kimi bugün Füzuli şəhərinə 4-cü mərhələ köç başa çatdı və bu mərhələdə 25 ailədən ibarət 102 nəfər öz doğma torpaqlarına qovuşdular. Biraz əvvəl onlar evlərinin açarlarını təqdim aldılar. Hal-hazırda da kadrlardan da göründüyü kimi onlar evlərinə yığışmağa çalışırlar və hal-hazırda yük avtomobillərindən veşlər, yüklər boşaldılır. Gəlin elə biz də Sivə Xəbər komandası olaraq bu yükdə onlara az da olsa köməklik edək və evə doğru qalxaq görək əhval ruhiyyələri necədir. Onu da qeyd edək ki, artıq binalar tamamilə tikilib hazırdır. İnsanların məskunlar prosesləri mərhələli şəkildə həyata keçirilir. Mənzillər 2-3-4 otaqlı olmaqla ailə sayına görə bölüşdürülür. Onu da qeyd edim ki, digər mərhələlərdə gələn insanlar öz yeni gələn qonşularına da köməklik edirlər. Gəlin yaxınlaşaq, elə onlar da bizi çəkirlər hal-hazırda. Xoş gördük, xoş gəlmişsiniz. Dedik biz də sizin yükünüzə kömək. Xoş gördük, xoş gəlmişsiniz. Yükünüzü təhvil verim əvvəlcə sizə. Çox sağ olun, çox sağ olun. Xoş gəlmişsiniz, necəsiniz? Əhval ruhiyyəniz necədir? Əvvəla özünüzü təqdim edin, zəhmət olmasa. Zeynal Aslan Alxanoğlu, 1953 təvəllüd. 40 yaşında yetmişəm, 70 yaşına gəlmişəm. Əhval ruhiyyəniz necədir? Bax, açarlarınızı təhvil aldınız. Əhval ruhiyyəm əladan yuxarı. Nətər olacaq? Tə gəlmişəm vətənə. Birinci ali baş komandana təşəkkür edirəm. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Burada vuruşan igid oğlanlarımıza bütün nəslimiz adına təşəkkür bildirir. Eviniz haqqında danışaq, neçə otaqlıdır, necə gedir proses? Bir kuxunadır, hər şey öz qaydasındadır. Əladan yuxarı, mən nə deyim? Gözünüz aydın olsun, təbrik edirik sizi, bütün Füzuli sakinlərini təbrik edirik. Çox sağ olun, təşəkkür. Kadrlardan da göründüyü kimi artıq yerləşmə prosesi həyata keçirilir və yəqin ki, qısa zamanda tamamilə yerləşəcəklər və biz qeyd etdim ki, bütün Füzuli sakinlərini təbrik edirik. Bu sakinlərdə onların içərisində qarşıdakı buraxılışlarımıza daha ətraflı məlumatları sizin diqqətinizə çatdırmağa çalışacaq. Hələ ki, bizdən bu qədər, buyurun söz yenidən sizdədir.